Məhəbbətdəndir, məhəbbətdən. Məhəbbətdən deyim. Ya öldür, ya da öl. Gözüm çəkilsin. Aha. Daha məndə dözüm yoxdur, ay zalım. Bir hədi nə olar ki? Bir hədi bizdə də qurban kəsilsin. Canı satım qurbanını, azalım. Soyuqluğun ay terli ürəyimə toxundu valla. Möhnətindən mənə köynək toxundu. Tut əlimdən yanağına, parıldan yanağına toxundur. Dərmanımı çox qıyma sən, azalım. Yaqub sizə gəlmək istər qalan qar. Qalaya yox, yağ üstümə qalın qar. Ay terli, sən bahar o, mən dağlarda qalan qar. Nəfəsinlə yavaş yavaş azalım. Nəfəsinlə yavaş yavaş azalım. Deyirəm, mənim pak eşqimi kimə dəyişdin? Eşqim. İnləyən bir tarı simə dəyişdin. Namik, zaman mı dəyişdi, sən mi dəyişdin? Bax, mən o sevgilinəm, sən o deyilsən. Günahım da yoxdur, deyən bağışla. Səbəbsiz başımı əyim, bağışla. Mənə elə baxma, dalğın bağışla. Mən o sevgilinəm, sən o deyilsən. Gülüş mü, yaş mıdır gözümdə donan? Sevgi təbəssümü üzündə donan. Bilirsən mi Namik, sənə səndən çox yanan. Ön yıxılmasın, mən o sevgilinəm. Görmürəm axı. O deyilə. Anlayıram, ay sevgilim. Məhəbbətin yoxalıbdır. Ay Sabir müəllim, mənsiz dözə bilməz idi ha. Yəqin sevən çox. Yəqin sevənləri çoxalıbdır. Dərdə düşüb sən ağlayır. Sən ötdükcə yan ağlayır. Gecə gündüz qan ağlayır. Qəlbim elə yox.